Dünən deyirdin 2 yaralı, bu gün deyirsən 7 şəhid. Və sənə mən sabah niyə inanım? Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı AK Partiya Başqanı Tural Abbaslı deyib. Partiya Başqanı iqtidarın xalqa açıq olması lazım olduğunu bildirib. Hakimiyyət xalqı hesaba almasa, sabah xalq da sizi hesaba almayacaq. Nəticəsi isə Suriya, Liviya və s. nümunələr kimi olacaq deyə Tural Abbaslı əlavə edib. İqtidar və xalq münasibətində bir qopuqluq var. Düzdür ya, yox. Baxın, dünən Cəmi Müdafiə Nazirin bircə dəfə mətbuat konferansı olub. Orada da iki nəfər yaralımız var və biz onların min atanını vurmuşuq və bir də nə bilim nə və tank əleyinə bir min atan və bir də min atan belə bir iki texnika və vurmuşuq və iki yaralımız var dedilər və salam. Bugün 7 şəhid hardan çıxdı və? Niyə dünən demirdiniz? Özü də 10 yaralı. Hə. Yəni bu məsələdə sözünü canlı. Bu məsələdə xalqdan gizlətmək, xalqdan qorxmaq lazım deyil. Xalqa açıq olmaq lazım, müxalifətə açıq olmaq lazım, mediaya açıq olmaq lazım. Əksin o sənin əlvi gücləndirir. O danışılan, baxın, belə eləyirlər deyə. İndi məsələn, cəmaat arasında söz-söhbət yayılacaq ki, orada şəhidlərin sayı çoxdur, filandır, beş. Var, var. Çünki sən etibarlılığı da itirirsən axı. Dünən deyirdin 2 yaralı, bugün deyirsən 7 şəhid. Və sənə mən sabah niyə inanım? O məşhur bir hekayə var, yalancı çobanın evi yanında eşim ona inanmadı. O məsələ, yəni niyə bu həddə gətirirsiniz ki? Nədir burada? Bəyəm, iqtidar mı zəifləyəcək? Baxın, bu millət pandemiya şərtlərinə baxmayaraq, iqtisadi ağırlığa baxmayaraq, gündə şəhid gəlməyinə baxmayaraq, 44 gün müharibə dönəmində iqtidar əleyhinə bir kəlmə demədi, bir kəlmə yazmadı. Nə sosial şəbəkələrdə, nə siyasətdə, nə heç sadə bir kəlmə belə deyildi, o artıq səs çıxmadı. Yəni bu xalq bundan artıq neyinə vərdir ki, siz xalqa etimad edəsiniz və xalqı hesaba alasınız? Yəni xalqı hesaba almayan iqtidarı xalq da hesaba almayacaq. Və bu qarşı durmanın da nəticəsi nə olur? İraq olur, Suriya olur, nə bilim, Əfqanistan olur. Biz istəmirik axı elə olsun. Niyə biz iqtidar, xalq və müxalifət diyaloqunu atət təşkil eləməlidir bizə? Oturmuş orada gəlin özümüz öz aramızda danışaq, fikir mübadiləsi aparaq, debat aparaq, danışaq. Yox, bizdə elə şey yoxdur. Müxalifət nə deyirsə səhv deyil, xalqın içindəki nə söz-söhbət var, onlar bilmir, yaş bir-birən sizsiniz. Və nə olur bu nədir? Yəni, yenə deyirəm, biz dünən də bəyan elədik, bugün də bəyan edirik. Biz Azərbaycan ordusunun və Azərbaycan iqtidarının Azərbaycanın ərazi bütövlüyü, təhlükəsizliyi naminə atdığı və atacağı bütün addımları qeyd şərtsiz dəstəkləyirik və dəstəkləyəcəyik də. Başlayan bu. Bax, biz görürsünüz 7 şəhid məsələsini deyirik ki, vətən sağ olsun. Düzdə indi şəhid ailələrinə ağırdır, Allah onlara səbir versin. Amma gözünüz bundan heç kim siyasi dividend kimi istifadə edib hakimiyyətin üzərinə getmir ki, bəs deyirdin şəhid olmayacaq, bəs deyirdin axan qanlar diyandı. Çünki biz bilirik kimdən qonuşuyor. Axı, sən də axı bir addım atmalısan. Düzdür? Yəni, müxalifət bundan artıq nə edəsin?